Mənə qadın deyirlər. Atasının qızı, qardaşının bacısı, yoldaşının başının tacı, övladının anası olan qadın. Qadınam, hə? Lakin başqa adlarım da var. Məsələn, həm də namuslu adım. Qeyrətdi, iffətdi, şərəfdi, şiddətdi. Susmaq və bilməməkdir, cahildir, əskikdir. Adım təhqirdir, təzikdir, zəifdir, çarəsizdir, sonsuzdur. Alınıb satılan maldır. Bəzən isə yüngül xasiyyətlidir. Fahişədir, şeytandır, cadügərdir. Təcavüz edildi deyə barmaqla günahkar kimi göstəriləndir. Qəzəblənəndə əl qaldırılan, haqqı tapdanılan, sözləri qulaq ardı edilən qadındır. Adım çoxdur mənim. Doğrudur. Nə şeirlər, nə mahnılar vəsf edildi. Nə əsərlər, nə romanlar, nə şairlər, nə aşiqlər gəldi keçdi amma... Amma insan deyən, insan adlandıran olmadı. Ey insanoğlu, bətnimdə daşıdığım, qoynuma alıb bağrıma bastığım, mənim günahım, savabım özümədir. Bəs niyə? Niyə mənim olan həyat sənin əlindədir?